Allah ayələrinə, Allah kəlamlarına baxırdım. Rəva deyil ki, bu gözündə naməhrəmə baxsın. Özün oxumusan, öz oxuduğu, öz qulağın eşidib. Rəvadır o qulaq bir neçə saatdan sonra gəlsin, qeybət eşitsin. Heyifdir. Bir qulaq ki, burada oturmuşuq, əzizlərimiz oxuyurlar, bir mənəvi ləzzət aparırıq. Buradan çıxandan sonra insanın heyfi gəlir o qulağına ki, o səs ki, o gözəlliyi ki, eşitmişsən qulağını eşidib, gedəsən bir saatdan sonra qeybət eşitsin. Başqa-başqa şeylər eşitsin. İnsanın bütün üzvlərini, bütün əzalarını günahdan saxlayır. Ona görə buyurur ki, siz Qur'an-ı Kərimə üz tutun. Çünki bu elə bir kitabdır. Buyurur, bu Qur'an şəfaəti qəbul olunan bir kitabdır. Qiyamət günündə şəfaət eləyənlərdən biri Qur'an-ı Kərimdir. Təbiidir ki, tanıdığın şəfaət eləyər. O adam ki, onunla ünsiyyəti var, Qur'an onu tanıyır, ona şəfaət eləyər. Və buyurur, şikayəti qəbul olunan bir kitabdır. Həm şəfaətin Allah qəbul eləyir, həm şikayətin qəbul eləyir ki, bəzi insanlardan da şikayət eləyəcək. Bu tək o dəstə insanlara aid deyil ki, Quranı oxumadılar, qoydular evdə hündür bir yerə, nə bilim, üstün bağladılar. Biz bəzən o cür insanları dərhal zehnimizə gətiririk ki, məsələdən özümüzü çıxardaq, təmiz çıxardaq özümüzü. Ki, onlar oxumadılar, yox. Bəzilərimiz də oxuduq, əməl eləmədi, elə oxumamış kimi bir şey. Oxudun, əməl eləmədin, ya heç oxumadın, eyni şeydir. Onlardan şikayət eləyəcək ki, məni oxudular, əməl eləmədilər. Onlardan şikayət eləyəcək ki, məni ümumiyyətlə üzümə açıb oxumadılar. Həm şikayətin Allah qəbul eləyir, həm şəfaətin qəbul eləyir. Başqa bir dənə hədisdə ki, ayə nazil oldu Peyğəmbərə ki, Allah buyurur Peyğəmbər, tezliklə sənin ümmətin çətinliklərə giriftar olacaq. Ümmət tezliklə çətinliklərlə üz-üzə qalacaq. Bu ayə nazil olanda bir nəfər Peyğəmbərdən soruşdu, Peyğəmbər, xilas olmağın yolu nədir? Necə xilas olaq? Bu fitnələr ki, gəlir, hər dönəmdə gəlir. Hər dönəmin öz fitnəsi var. O fitnələr ki, ortaya çıxır. Və ən çox fitnənin vaxtı axirə zamandır ki, bizlər o dövrdə yaşayırıq. Axirə zamanın mənası bu deyil, ha? Ki, zaman qutarır. Bundan sonra bir zaman yoxdur. Bundan sonra çox zamanlar var. Hələ İmam Zaman əleyhissalam zuhur eləməlidir, hakimiyyət qurmalıdır, rəcət olmalıdır və ilaxır zamanlar var bundan sonra. Bəs niyə axirəz zaman deyiblər? Deyirlər, axirəz zamanın mənası bu deyil, zaman qutarır. Yəni, o axırıncı zamandır ki, insanlar ən sonuncu dəyərlərin xərçliyib qutarırlar. Yəni, dəyərlərin qutardığı bir zamana hədislər axirəz zaman deyib. Nəinki zamanın özü qutarır. Yəni, bir dövrdə yaşayacaq, insanlar bir dövrə gəlib düşəcəklər ki, dəyərlər qutaracaq, dəyərli heç nə qalmayacaq, dəyərlilər olacaq dəyərsiz. Fitnə belə yaranır da, dəyərli insanları dəyərsiz edirlər, olur fitnə. Dəyərlər dəyərsizləşir, dəyərindən düşür, olur fitnə, fitnə çıxır ortaya. İnsanlar dəyərsiz şeylərə, dəyərli baxmağa başlayır, olur fitnə. Bu, bütün sahələrdə şamil ola bilər. İstəyir İmam Hüseyin Ağan Aşura məktəbində olsun, istəyir Qur'an-ı Kərimin özü ilə bağlı olsun və digər məsumlarla bağlı olsun. Tufan kimi, Nuhun tufanı kimi bəzən fitnələr insanları gəlib tufan kimi, sel kimi gəlib götürüb aparır insan xəbərini. Həmin o tufan, fitnə tufanlarının içərisində nədən yapışaq? İndi ki, Nuhun gəmisi yoxdur, gedək o gəmiyə minək, bizi o tufandan qorusun. Peyğəmbər buyurur, həmin dövrdə ki, fitnələr çoxaldı, çətinliklər çoxaldı, ümmət çətinliklərlə üz-üzə qalacaq. Buyurur, xilas olmağın yolu budur, Allahın kitabına üz tutun.
bir yolu budur. Qur'an-ı Kerimdən möhkəm yapışın buyurur. İstəyirsən fitnənin seli, tufanı gəlib səni aparmasın, Qur'anla ünsiyyətin olsun, Qur'anla rabitən olsun. Buyurdu Peyğəmbər ondan sonra o bir kitabdır ki, nə batil ona önlən, nə arxadan yol tapa bilməz. Qur'anla yapışan insan, o insana batil nə önlən, nə arxadan, yəni heç bir tərəfdən səmti fərq eləmir, yol tapa bilməz. Allah tərəfindən nazil olmuş kəlamdır ki, Qur'an-ı Kerimə gərək insan bağlansın. Bir dənə də hədis İmam Sadıq əleyhissalamdan qısa toxunacam, ondan sonra əzizimiz Qur'an tilavət eləyəcək və dinləyəcək. Çünki tilavətin, Qur'an oxumağın haqqı nədən ibarətdir? Bu Qur'an oxuyacaqsa, necə oxuyaq ki, bu Qur'anın haqqını əda eləyək? İmam Sadıq əleyhissalamın bir dənə gözəl hədisi var. Mən heç çalışacam, onu heç şərh də eləməyim, elə hamısını deyim ki, heç olmasa hədis yarımçıq qalmasın. İmam Sadıq əleyhissalam Qur'an-ı Kerimdən bir dənə ayə gətirir, ayə buyurur ki, ayədə Allah buyurur, möminlər, onlar ki, onların imanın Allah bəyənir, Allah onların imanını qəbul edir. Buyurur, Allah buyurur, möminlər kitabı layiq olan şəkildə oxuyarlar. Bu ayəni gətirəndən sonra bu ayəyə izah verir, təfsir edir ki, Qur'an-ı Kerimi layiqincə oxumaq necə olur? Necə oxuyaq ki, Qur'anı layiqincə oxuyanlardan olaq? İmam Sadıq əleyhissalam buyurur, ayələrini aydın və qısa oxumaq bu birinci şərtidir. Oxuyanlar. Mənalarını anlamağa çalışanlar. Elə oxudun üzündən keçdim belə yox. 5 dənə ayə oxu, ərəb dilin bilmirsən, yox, aç tərcüməsinə də bax. Bax, gör o oxuduğun ayələrin mənası nədir, nə idi, nə demək istəyirdi Allah sənə? Buyurur, mənalarını anlamağa çalışanlar. Ondan sonra buyurur, hökm və fərmanlarını tətbiq eləyərlər. Qur'anın hökmünü öz həyatında tətbiq eləyər. Qur'anın sözün həyatında icra eləməyə başlayar. Qur'an deyir, vədə xilaf çıxma, çıxma. Quran deyir, suizən eləmə, Quran hökmüdür də, bədgümana düşmə. Ola bilməz Quran oxuyasan və sən suizən nəhli olasan, bu Quranı haqqın əda eləməkdir. Quranın haqqını o vaxt əda eləyərsən ki, oxuyursan və sən səndən suizən uzaqlaşıb. Qeybət uzaqlaşıb, yalan uzaqlaşıb. İndi hər bir-bir istəmirəm də xırdalığına gedək. Ondan sonra imam buyurur, vədlərinə ümid bəsləyərlər. Bu çox mühümdir ya. İnanın Allaha, bunlar hamısı ayrı-ayrı söhbət olunası mövzulardır. İmam buyurur, Qur'anın vədlərinə ümid bəsləyərlər. Yəni, qısası budur ki, Qur'an-ı Kerimin vədləri var. Qur'anda Allah vədlər verib. Vəd verir ki, günah eləsən, cəza verəcəm sən. Bu Allahın vədidir. Buna ümid bəsləyəsən, yəni bunu oxudun, günah qabağı çıxanda eləməyəsən. Niyə? Allahın vədi var, günaha cəza verəcək. Günah qabağı çıxdı, vəd verib, tərk elə səni cənnətə, bundan üstün, ləzzəti tərk elə buradakını, bundan qat-qat üstünün ki, ağlım belə təsəvvür eləyə bilməz o ləzzəti, mən sənə ağlıvın təsəvvür eləmədiyi bir ləzzət təklif eləyirəm. Buna ümid bəsləyəsən, bu Allahın vədidir. Bu vədinə ümid bəslə. Ki, Allah burada naməhrəmə baxıb 3 saniyə ləzzət alacam. Bunu tərk eləm, bu 3 saniyəni tərk eləməklə əbədi ləzzət vəd verir. Burada deyirsə, əgər ayədə deyirsə ki, qardaşıvın ətin yeməkdir qeybət, elə təsəvvür eləməyin, bunu Allah misal çəkib bizim üçün. Sadəcə mövzunu başa salmaq üçün. Yox, belə deyir, məsələnin eyni həqiqəti budur. Yəni, eyni qiyamət günündə zuhura gələndə hadisələr eyni o işi bizə qeybət eləyənə gördürəcəklər. Yəni, eyni əti yeməkdir. Bu misal deyir ki, gedəsən qiyamətdə çıxmaya qabağla. Bu vəədlərə ümid bəsləyəsən, yəni bu vəədlərlə yaşayasan. Əzabından qorx, cənnətini şövqü ilə yaşa. Ondan sonra buyurdu, əhvalatlarından ördək götürərlər. Qur'an-ı Kerim əhvalatlar danışıb.
Yusufun dastanının əhvalatını danışır, qissəsini danışır, nağıl deyir ki, bizim üçün Yusufu nağıl kimi danışsın. İstəyir oradan biz örnək götürək. Orada o qədər örnəklər var. İndi biz Yusufu ancaq belə başa düşürük ki, Yusufun həyatında ancaq Züleyxa ilə imtihan olub, başqa imtihan olmuyor. O Yusufun bir imtihanıdır. Həzrət Yusufun həyatına baxsan, o qədər örnəklər var və onun hamısını bizim üçün danışır. Bir örnəyi budur ki, hazır ol. Əgər Allah yoluna girmisənsə, ən çox arxayın olduğun adamın əlindən belə zərbə ala bilərsən. Ki, Həzrət Yusuf ən çox arxayın olduğu öz doğma qardaşları idi ki, onların əliyindən düşdü quyuya. Niyə danışıb Allah bunu? Yusuf neçə əsr bundan əvvəl quyuya düşüb, sənə mənə nə dəxlisi var? Yox. Bunun aidiyyatı var ki, bizim üçün Qurana salıb da. Yoxsa Yusuf Peyğəmbərin hadisəsinin bizə nə aidiyyatı? Biz deyir, biz o hadisələrdən örnək götürək. İmam Sadiq buyurur, Quranın dastanlarından örnək götürün. Görürsən, gəlib bir dənə hadisə çıxıb qabağa. İkisində də ziyan var. Həzrət Züleyxa, Həzrət Yusufə şərr atıb, böhtan atıb. Zina damğası vurub. İnsan razı olmaz ona şallah vursunlar. Kim razı olar heç kəs? İnsan razı olmaz saraydan çıxsın, getsin zindana. Yusuf razıdır. Nəyin müqabilində? Züleyxanın təklif elədiyin zinanın müqabilində. İki dənə şərrin üz-üzə qalıb, iki dənə ziyanla. Hər ikisində ziyan eləyəcək. Orada da ziyan eləyəcək. Şallaq vuracaqlar. Züleyxanın təklifin qəbul eləsə də ziyan eləyəcək. Amma iki dənə ziyanın içərisindən eləsin seçir ki, ev yox, dünyama zərər dəysin, axirətimə dəyməsin. Yəni, daha az olanını seçir, daha böyük ziyandan özünü saxlayır. Bu örnəkdir ki, biz həyatımızda bunu tətbiq eləyək. Ki, iki dənə ziyanla üz-üzə qala bilərsən. İkisindən birini mütləq seçməlisən. Yol nədir? Deyir, heç olmasa eləsin, seç, dünyava ziyandaysın, ahirətvi qoru onun vasitəsi ilə. Yəni, daha az olanını seç, daha çoxundan özünü saxla. Misallarından öyüd alarlar. Əməllər, əməl eləyərlər. Qadağalarından imam buyurur, uzaq durarlar. O şey ki, Quran qadağan eləyib, ondan çəkinərlər. Bu Quran oxumağın haqqıdır ki, insan əda edir. Ondan sonra imam burada Allaha and olsun, and işte. Burada Allaha and olsun. Quranın tilavəti, tilavət haqqı, onun ayələrini əzbərləmək, onun 3 dənə, 5 dənə, 15 dənə cüzünü üzündən oxumaq. Neçə dənə surəsini əzbərləyəsən, dalbadal təkrarlayasan, burada bununla Quran haqqını əda edə bilməzsiniz. Bəs necə? İmam buyurur, hərf və sözlərin əzbərlədilər bəziləri. Amma hədd və mənalarını tərk elədilər. Quranın əzbərləyənlər oldu. Ömər ibn Səd Quran hafiz olub. Hafiz olub. Yəni, biz 3 dənə, 5 dənə balaca surəsini əgər heç əzbər bilirik ya bilmiriksə, Ömər ibn Səd hamısını əzbər bilir. İmam buyurur, bəziləri əzbərlədilər. Amma mahiyyətindən uzaq düşdülər, tərk elədilər. Mənasından uzaq düşdülər. Ondan sonra buyurdu, tilavətin haqqı, hədis bu cümləsindir. Quranın tilavətinin haqqı, buyurdu, ayələri, Quranın ayələri haqqında dərindən düşünməkdir. Dərindən düşünmək. Yəni, Quran-ı kərimi bəzən insan əzbərləyər, amma mahiyyətindən uzaq düşər. Bəzən insan Quranı əzbərləyər, amma xəbəri olmaz ki, Quranın həqiqəti bunda yoxdur. Quranın tilavətinin haqqı budur ki, İmam Sadiq buyurur, onun mənaları barəsində dərindən düşünəsən, başa düşəsən. Eşitmişsiniz ki, bir dənə ərəbdir, gəldi Peyğəmbərin yanında, Peyğəmbər bir dənə səhabəyə dedi, Quran öyrədi ona. Getdi, o da Zilzal surəsini oxuyurdu. Gəldi balaca bir dənə o ayə ki,
Gəldi o ayəyə çatdı ki, Allah Quranda buyurur, əgər xeyr əməl görsəz, bir zərrəsin belə qarşılığını görəcəksiniz, şərr əməl görsəz, bir zərrəsin qarşılığını görəcəksiniz. Dedi, saxla, mənə bu qədər bəsdir. Dedi, bu Quran hələ çoxdur, 114 surədir, ən balacalarından oxumuşam, hələ təzə başlamışam. Dedi, yox, mənə bəsdir, mən gedirəm. Getdi. Sözüm bu hədisdə də gəldi Peyğəmbərin, dedi, ya Rəsulullah, təmbəl adam idi. Elə bir dənə Zilzal surəsindən bir çay oxudum, Zəlzələ surəsindən çıxdı, getdi. Qalmadı, oxumaq istəmədi. Peyğəmbər bir sünədə dedi, Allah onu öz dinində müçtəhid elədi, fəqih elədi. Çox az insan üçün Peyğəmbərin hədislərində gəlib ki, filan kəs fəqihdir, fəqih elədi Allah onu. O ərəb ki, səhradan gəlmişdi, məcid görməyib, xütbə görməyib, peyğəmbəri çox bir-iki dəfə görüb, ya görməyib. Gəldi bir neçə dəqiqənin içində, oldu fəqih, getdi. Bir dənə ayədən adam fəqih olar. Ona görə həqiqət qapısı üzvə açılsın. İmam Sadiq onu demək istəyir ki, oxuyasan və ayələrin barəsində dərindən düşünəsən, bu Qur'an-ı Kərimin tilavətinin haqqıdır. Allah bizi... Qurandan nə bu dünyada, nə ahirət aləmində ayrı salmasın.